Ötən əsrin 50-60-cı illərində Respublikamızın sözlü nəğməli paytaxtında yeni bir yaradıcılıq mehəsdi. Bu mehin həyəcanı ilə sahillərə çırpılan dalğaların pıçıltısından yaranan nəğmələr insanların həyatına, ruhuna yeni səs-səda, yeni avaz gətirdi. Ancaq görkəmli bəstəkar Rauf Hacıyevin yaratdığı Azərbaycan Dövlət Estrada Orkestri bu yeni ruhu, yeni nəfəsi olduğu kimi tamaşaçılara çatdıran yeganə kollektiv deyildi. Həmin dövrdə Azərbaycan Estrada musiqisində öz silinməz izlərini buraxmaqla onun gələcək inkişafına böyük təsir göstərən ikinci bir estrada kollektivi də vardı. Bu ikinci kollektivin yaradıcısı, dirijor, bəstəkar, xalq artisti Tofiq Əhmədov idi. Çox təəssüf ki, indiki cavanlar Azərbaycan estrada musiqisinin inkişafında əvəzsiz xidmətləri olan və bu il 100 illiyini qeyd elədiyimiz bu görkəmli musiqi xadimini yaxşı tanımır. Ona görə də Media Agentliyinin və Audiovizual Şuranın dəstəyi ilə həyata keçirilən bu layihəmizin növbəti buraxılışını Azərbaycan musiqi tarixini təkrarsız ritimlərlə zənginləşdirən Tofiq Əhmədova həsr eləmişik. 1948-ci ildə formalizm haqqında məlum qərardan sonra bir çox gənc estrada caz musiqiçiləri başa düşürlər ki, onlar fundamental musiqi təhsili almasalar, onların gələcək taleyi qaranlıq altındadır. Misal üçün, Tofiq Əhmədov konservatoriyaya qəbul olur və 1952-ci ildə klarnet sinifini bitirir. Klassik klarnet ifasından söhbət gelir. Və bir il musiqi məktəbində pedagog kimi çalışır. Sonra əfsanəvi Eddie Rosner, Eddie Rosner onu öz orkestrinə dəvət edir. Bu da o vaxtlara təsadüf edir ki, artıq Stalin həyatda yox idi və Eddie Rosner kulaqdan geri qayıtmışdı və artıq rəsmən öz fəaliyyətini davam etdirirdi, estrada caz fəaliyyətini. Və Tofiq Əhmədovun səsi sorağı yayılmışdı, Eddie Rosner onu öz orkestrinə cəlb edir. 2 il Eddie Rosner'ın orkestrində Tofiq Əhmədov çalışır. Yəni, o zamanlar mən də, yəni ki, yadıma gəlir, 50-ci illərdən başlayırdı, məsələn, çalmağa klarnet çalandı özü, sonra saksafona keçmişdi və birinci deyərdik, estrada orkestrində çalırdı o vaxtı, Rauf Hacıyevin yaratdığı orkestrdi 50-ci illərin sonunda. Sonra bir gün bəli oldu ki, Azərbaycan televiziyasında belə fikirə gəldilər ki, özünün kollektivini yaratsınlar. Həm estrada orkestri yaratdılar, həm simfonik orkestri, həm xalq çalğı aləti orkestri. Xalq çalğı aləti orkestri var idi, çünki onu Üzeyir Bey yaratmışdı Azərbaycan radiosunda o vaxtı. Xoru da eləlçi olaraq Üzeyir Hacıbəyev yaratmışdı bu cürə. Və bir kollektivləri artırmaq məqsədi ilə estrada orkestrini yaratdılar. Tofiq Əhmədovun isə həm Azərbaycan dövlət cazında təcrübəsi var idi, həm konservatoriya təhsili var idi, həm Eddie Rosner'ın orkestrində çalışmışdı. Odur ki, bu məsuliyyətli vəzifə ona həvalə oldu. Bir kvinteti var idi, balaca bir kvintet idi, 5 nəfərlik. Artıq o iş, çalışırdı radio televiziyada, şirkətdə. Onun nəzdində belə bir kvartet var idi. Həmin o kvarteti o idarə edirdi. Sonra 60-cı ildə, 60, o da 60-61-ci ildə genişləndirdi o. Estrada orkestri yaratdı. O 5 nəfərdən gəldi oldu bir 20 nəfər adam. Orada caz, suitalar, swing mövzuları, instrumental kompozisiyalar ifa edirlər və həmçinin... Caz estrada dedikdə bunu hardasa biz... Azərbaycanda bir-birinə qovuşmuş iki ənənə kimi qəbul edə bilərik. Və Tofiq Əhmədovun rəhbərlik etdiyi həmin orkestrdə sırf klassik caz nümunələri də səslənir. Eyni zamanda mahiyyətcə caz olmayan bizim bəstəkarların mahnıları öz işləmələrini tapır. Və qeyd edirəm, bu mahnıların işləmələri zamanı Tofiq müəllim ən müxtəlif elementlərdən istifadə edir. Vals ritmi seçilirsə, hansısa harmoniya zamanı
caz harmoniyası elementləri istifadə oluna bilərdi. Xalq musiqisi kimi, xalq mahnıları kimi sevdiyimiz Səid Rüstəmovu, onun gözəl, çox səmimi, çox isti mahnılarını, xəlqi mahnılarını burada lirik bir vals kimi dinləmiş oluruq. Və Şövkət xanımın özünün ifa tərzi biraz bir qədər dəyişir, sanki o üsluba uyğunlaşır. Bax, bütün bu ifa tərzindəki yeniliklər həm klassik ifaçılarımızda, həm də yeni ifaçı nəslində bu yeniliklər Tofiq Əhmədov tərəfindən musiqiyə daxil olunur və yeni üsluplara qarşı həmin gənc ifaçılar istiqamətləndirilir. Tofiq Əhmədovun yaratdığı bu kollektivdəki musiqiçilərin əksəriyyəti caz ifaçıları idilər və onların formalaşmasında 40-cı illərin əvvəlində yaradılmış Azərbaycan dövlət cazının böyük rolu olmuşdur. Onu da deyim ki, Estrada Kvintetinin bütün çıxışları yeni yaradılmış Bakı televiziyası ilə canlı olaraq yayınlanırdı və yalnız nadir ifalar kino lentinə keçirilirdi. Bugün Tofiq Əhmədovun başçılıq etdiyi Estrada Kvinteti kompozitor Tofiq Quliyevin Zübeydə mahnısını ifa edir. Oxuyur Əli Zeynalov.1961-ci ildə Tofiq Əhmədova Biz Bakıdanıq adlı bu estrada kvintetinin əsasında daha böyük və peşəkar bir kollektiv, Radio və Televiziya Verilişləri Komitəsinin estrada orkestrini yaratmaq təklif olundu. Asəf Zeynallı adına musiqi texnikumundan, Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasından dəvət olunmuş tələbələr və məzunlar sayəsində mükəmməl bir kollektiv yaradıldı. Sönməz bu könlümdə alovlanan şah, sönməz bu könlümdə alovlanan şah. Onu saf eşqlə mən yandırmışam, onu saf eşqlə mən yandırmışam. Dönür sevincimdə hər səhər axşam. Hər səhər axşam dənizə bilmirəm, çaya bilmirəm. Dönür sevincimdə hər səhər axşam dənizə bilmirəm, çaya bilmirəm. Altmışıncı illərin əvvəlində Azərbaycan estradasında milli musiqi adları ilə caz ritimlərinin sintezindən yaranmış dinamik musiqi kompozisiyaları və mahnılar geniş yayılmağa başladı. O illərin cəmiyyət həyatının artan ritminin estrada mahnılarına hopması, 10 illiklərlə musiqimizdə əsas rol oynayan mülayim, sakit lirikanı arxa plana keçirməyə başladı. Müzik
20. 30. yıllarda Amerika'da faaliyet gösteren ve popüler olan Glenn Miller, Benny Goodman, bundan sonra onların orkestralarında meşhur olan nefes aletleri ifaçıları olurdu, piyanocular olurdu. Bütün bu kül eneneleri kavramış ve çok güzel seviyede kavramış Tofiq Əhmədov Azerbaycan mahnı, caz, estrada xəttini açmış olur. Ve hem müxtəlif bəstəkarlarımızın gözəl mahnı irsini təbliğ edir, həm də məhz bu orkestrın zəminində neçə-neçə istedadlı ifaçılar yetişməyə başlayır. Misal üçün onlar arasında dahi Vagif Mustafazadə var idi. Ötən əsrin 60-cı illərin əvvəllərində Vagif Mustafazadə Tbilisiyə köçməzdən əvvəl məhz Azərbaycan, o vaxt belə gedirdi, Azərbaycan Teleradio Komitəsinin tərkibində Estrada Orkestri. Yüksek seviyeli musikçilerdi. Özde bu musikçilerin her biri o zamanlar 60'ıncı yıllarda mesela muhtarif kulüplerde, medeniyet saraylarında gençlerden ibaret hevesler, öz faaliyetler yaranırdı. Ve hemen bu musikçiler hemen öz faaliyetlerin musiki rehberleriydiler. Hemen o gençler biri göz hekimiydi, biri mühendisiydi, biri benden kimdi. Bunlar hamısı toplaşırlar musikiye hevesler gelirdi ve bunları hamısı rehberi ediyen Tofiq Əhmədovun ansambldeki musikçilerdiler, onlar rehberiydi ve onlara notu öğretirdiler. Onlara notla çalmayı, harmoniyaları öğretirdiler. Belə baxanda kadr məsələsi problem deyildi. Ortaya çıkan çətinliklərdən en büyüğü repertuar məsələsiydi. Tofiq Əhmədov bədii rəhbər kimi bu məsələyə çox diqqətlə yanaşır və Qara Qarayev, Kirət Əmirov, Rauf Hacıyev kimi bəstəkarlara estrada orkestri üçün əsərlər yazmağı sifariş edirdi. Böyük bəstəkarımız Fikrət Əmirovun rəqs qravuraları, 3 miniatür və başqa əsərləri elə bu zaman yaranmışdı. Cazın müəyyən dairələrdə kifayət qədər qəbul edilməməsinə baxmayaraq, Tofiq Əhmədov özü də milli musiqi ahənglərindən, ladlarından istifadə eləməklə caz əsərləri yazır, xalq mahnılarını və digər bəstəkarların yaratdığı əsərləri aranjman edir, onların üzərində işləyərək orkestr üçün fantaziyaları yaradırdı. Bu mahnılar və estrada piyesləri milli koloriti, parlaq melodizmi, harmonik təzəliyi ilə seçilirdi. Müxtəlif elementlərdən istifadə edərək həm caz, həm estrada mədəniyyətinin müəyyən yaradıcılarından biri kimi növbəti nəslə ənənə ötürmüş olur. Tofiq Əhmədovun orkestri artıq caz, Avropa musiqisi və Azərbaycan milli musiqisinin bəlkə daha çox mahnı, xalq mahnılarının xüsusiyyətlərini birləşdirərək artıq bu qovuşma ideyasını birinci həyata keçirmiş olur. Bunu unutmamalıyıq. Həmin dövrdə Rauf Atakişiyev və Lütfiyar İmanov kimi opera müğənnilərinin estrada orkestri ilə əməkdaşlığa cəlb edilməsi Azərbaycan estrada sənətinin
bədii səviyyəsinin yüksəlməsinə böyük təsir göstərdi. Eyni zamanda Müslüm Maqamayev, Anatollu Qəniyev, Oktay Ağayev, Gülağa Məmmədov, İdris Mehdiyev kimi ifaçıların bu kollektivdə çıxışı isə estrada sənətinin inkişafında və yeni nəsil peşəkar estrada müğənnilərinin yetişməsində böyük rol oynadı. Bir gün dedim ki, Tofiq gəlsənə bir mahnı yazaq. O vaxta qədər bu sirri açım ki, Tofiqin bir mahnısı da yox idi. Yəni, siz özünüz yaxşı bilirsiniz ki, Tofiqin 60-cı illərdə ifa etmək üçün mahnı yazmamışdı. İlk dəfə mən ona təklif elədim ki, gəl birlikdə mahnı yazaq. O dedi ki, yəni əmələ gələr, dedim, niyə əmələ gəlmirsən, istedadlı musiqiçisən, nəyə görə yaramasın? İlk dəfə həyatın mahnısını yazdı o, ey həyatım mənim nə qaraqlı mahnıdır. Bundan sonra xeyli mahnı yazdıq, bayrama gəlsin, can Bakı. Canım mənim, varlı on varlı, ürəyim canım mənim, bəxtim yarlı, Azərbaycanım mənim. Это был 65-й год. Я работала уже в государственном 65-ci ildə mən artıq Rauf Hacıyevin dəvəti ilə onun rəhbərlik etdiyi estrada orkestrində çalışırdım. Меня пригласили туда, я работала. И вот Və mən Dövlət Estrada Orkestrinin solisti olduğum dövrdə Tofiq Əhmədov mənim çıxışımı eşitmişdi. Həmin vaxt o Dövlət Teleradio Orkestrinin rəhbəri idi. Тогда был руководителем государственного оркестра Гостелерадио. O mənim oxumağımı eşitdi və məni öz orkestrində çıxış etməyə dəvət elədi. И я познакомилась уже Onda mən bir çox bəstəkarlarla, Emin Sabitoğlu, Oktay Kazımı, Tofiq Babayev, Eza İbrahimova ilə tanış oldum. Və bütün bu bəstəkarlarla əməkdaşlıq etməyə başladım. Tofiq Əhmədovun xoşbaxtlığı və bacarığı da ondan asılı oldu ki, o artıq fond yaratdı bu radio-televiziyada. Orkestrin əsasında o çox böyük onun əhmiyyəti var Azərbaycan musiqisində olduqca. Yeganə adam idi Tofiq Əhmədov ki, mənimlə də dost idi, laf yaxın dost idik biz. Həmişə zəng eləyirdi bizə qastrolda gələndən sonra. Hə, Natavan anı, haradadır Natavan? Hə, gəlsin deyir, burada deyir, mahnılar yığılıblar deyir, cürbəcür bəstəkarların mahnılarıdır, gəlsin deyir, seçsin orada yazmaq lazımdır, bunu deyir, tarixdə qoymaq lazımdır. Bax, belə həmişə məcbur eləyirdi. Tofiq Əhmədov əlbəttə ki, unikal insan idi. Əvvəla həm gözəl insan, həm də gözəl musiqiçi idi. Mən Dövlət Teleradio Orkestrinin solisti deyildim və dəvət olunan solist olduğuma görə hər ay mütləq mənə zəng edirdi və deyildi ki, Natavan, biz indi yeni proqram hazırlayırıq. Radioda lentə yazmaq üçün yeni mahnılar seçmək lazımdır. Beləliklə, radioda mahnıları yazırdıq. Bu bəstəkarların hamısı bizim ailəvi dostlarımız idi. Həmişə ya onlar bizim evə gəlirdi, ya da biz onlara gedirdik mahnıları hazırlamaq üçün. Yeri gəlmişkən, çox mahnı təklif olunurdu. Ona görə də mən qəlbimə yaxın olan, xoşuma gələn mahnıları seçirdim. Bu vaxtları yalan qaldım. Quşlar uçdu, balıq qaldı. Dağlar qızı, gəlin köçdü. Ata yurdu, dağlar qaldı. Ürəyim arı təhkim, Fətirlidir çiçəkim. Bu dağlarda maral vardı, Belə gözəl çiçəkim. Ürəyim arı təhkim, Fətirlidir çiçəkim. Bu dağlarda maral vardı, gözəl göyçə kimi. Dağ, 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 dağlar. Tofiq Əhmədov
ifaçı, dirijor olması ilə bərabər gözəl kompozisiyaların, gözəl mahnıların müəllifidir. Onun özünün böyük bir irsi vardır və təəssüf ki, bu irs o qədər də öz əksini ifaçı təcrübəmizdə, ifaçılığımızda öz əksini tapmayıbdır. Ulduzlu Gecələr adlı Tofiq müəllimin mahnılar məcmuəsi vardı. Burada həm xəlqi üslubda, həm həmin müəyyən belə deyək Avropa xüsusiyyətlərini göstərən mahnılar toplanıb. Estrada musiqiləri geniş əhali kütləsi tərəfindən dinlənildiyindən ideoloji çərçivələrin qorunması vacib hesab edilirdi və onun üzərində ciddi senzura var idi. Ona görə də ifaçılara yalnız peşəkar, bəstəkar və şairlərin yazdıqları mahnıları ifa eləməyə icazə verilirdi. Əsasən vətənpərvərlik və ya lirik mövzuda olan bu mahnıların musiqisini bir qayda olaraq Bəstəkarlar İttifaqının üzvləri, sözlərini isə peşəkar və etibarlı şairlər yazmalı idi. Bu orkestr üçün demək olar ki, Azərbaycanın ən tanınmış peşəkar bəstəkarları həm instrumental kompozisiyalar, müxtəlif suitalar, eləcə də mahnılar yazardı. Məxsus olaraq bu orkestr üçün, misal üçün Tofiq Quliyev, Rauf Hacıyev, Cangir Cangirov, Səid Rüstəmov, Qara Qarayev hətta bir neçə instrumental caz istiqamətində əsərlərdə Fikrət Əmirov, Ramiz Mirişli, Vasif Adıgözəlov çoxdur. Bu siyahını uzada bilərik. Demək olar ki, bir çox bəstəkarlarımız sözü gedən orkestr üçün öz tövbələrini veriblər. Həmçinin solistlər, əlbəttə ki, instrumental ifalar öz yerində bu orkestrin cəlb edici xüsusiyyəti həm də onun solistlərinin çıxışı idi. Bax elə, etiraf edəməli, bu yaxın günlərdə Baku qəzetində, 70-ci illərin Baku qəzetini araşdırarkən orada fikir verirəm ki, televiziyanın proqramında nələr var. Görürəm ki, televiziyanın proqramında həftədə ən azı 1-2 dəfə Azərbaycan televiziyasının estrada orkestrinin çıxışı nəzərdədir. Orada yazılır, Azərbaycan televiziyasının estrada caz orkestrinin, estrada orkestrinin çıxışı və solist plan ifaçı. İfaçılara gələndə Azərbaycan musiqisinin vokalçılar istər müğənnilərimizin ən tanınmışları, seçilənləri bu orkestrin solistləri olublar. Не было бы этого оркестра, я не знаю. Мен bilmirəm. Bu orkestr olmasaydı, yolu bu orkestrdən keçmiş bu qədər müğənnilərimiz olardımı? Orkestrimizin bütün müğənniləri Yalçın Rızazadə, Oktay Ağayev, Elmira Rəhimova, Flora Kərimova, İlhamə Quliyeva, Züleyxa Mirismayılova. Потом была Züleyxa Mirismayılova. Görün bizim Tofiq Əhmədovun orkestri ilə əməkdaşlıq etmiş və orada çalışmış nə qədər gözəl müğənnilərimiz olur. Orkestrim Tofiq Əhmədova. Məhəbbət kəpənəkdə Hər çiçəyə gülə qonan deyil O da düşsə yanan deyil Şaxtalara düşsə donan deyil Yaşa öz ömrünü sevə sevə Üsal gör vicrana döz Məhəbbətlə olsun qoy döyünsün qəlbimiz 70-ci illərin sonunda deməli Tofiq Əhmədov daha bir yenilik elədi. O zamanlar yadımıza gəlsə bizdə televiziyada, yəni bizim SR məkanında televiziyada başladılar göstərməyə Paul Maria orkestrini, sonra göstərdi James Laston, Ray Conniff-in orkestri və orada simfocazdı. Heyətlər, yəni ki, skripkalar, kontrabaslar, violonçellər də vardı və Tofiq Əhmədov da bu dəbdən geri qalmadı. Bizim radio-televiziya orkestrinə əlavə elədi bu simli alətləri və bizim estrada, bizim orkestrimiz oldu, estrada simfonik orkestri. Biz bunun bariz nümunəsini məşhur Qaynana filmində görə bilərik. 70-ci illərin sonunda çəkilmiş həmin filmdə o məşhur mahnı ki var, Pam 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 param pam parabatam pam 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 bu həmin melodiyanı məhz Estrada Simfonik Orkestri ifa edir və Zərifə bu mahnını ifa edir əslində isə Flora Kərimovanın ifasıdır və arxa fonda Qaya qrupunun ifası gəlir. Gözəl
həyat sevən duyan ürəkdir. Mənim eşqim ən zərif bir çiçəkdir. Salmaz qardan, yağışdan, keçər qayadan, daşdan, solar səhvir baxışdan. Gözəl həyat sevən duyan ürəkdir. Mənim eşqim ən zərif bir çiçəkdir. Salmaz qardan, yağışdan, keçər qayadan, daşdan, solar səhvir baxışdan. Mən düşünürəm ki, Tofiq Əhmədovun yaradıcılıq irsi öyrənilməsi çox vacib olan böyük bir sahədir. Bu sahə öyrənilməyibdir. Bizim caz musiqimizin, caz tariximizin müəyyən səhifələri aktiv öyrənilir. Müəyyən simalar, müəyyən deyək ki, tarixi mərhələlər, hansısa heyətlərin fəaliyyəti daha dəqiq öyrənilir. Amma mən düşünürəm ki, Tofiq Əhmədov bir sima kimi bizim estrada musiqimizin, caz musiqimizin böyük bir mərhələsini yaratmış olan korifey sənətkarlardan biri kimi mütləq yaradıcılığı tədqiq olunmalı. Tofiq Əhmədov 1924-cü ildə anadan olmuşdu və 2024-cü ildə bu böyük sənətkarımızın 100 illik yubiley tədbirlərdə nəzərdə tutulub. Onu da bildirmək istərdim ki, 2024-cü ilin dekabr ayında Əhmədovun 100 illik yubiley konserti nəzərdə tutulub və şadam ki, bəndəniz həmin konsertin aparıcısı olacaq və həmin orkestrin ənənələri bugün də davam edir. Çünki televiziyamızda həmin orkestr müxtəlif vaxtlarda Tofiq Əhmədovdan sonra yenidən öz fəaliyyətini davam etdirib. Tofiq Əhmədovdan sonra bu orkestrə Əziz Əzizov başçılıq edib. Ondan sonra bizim daha bir görkəmli sənətkarımız Rafiq Babayev ona rəhbərliyə edib. Faiq Fücəhəddinov, Akif Süleyman Bəyli. Bir çox musiqistlər həmin orkestr rəhbərliyi elədiyi dövrdə hərəsi yavaş-yavaş öz xasiyyətindən, öz üslubundan, özünün gördüyülərindən başladı orkestri inkişaf elətdirməyə. Ondan sonra da bu orkestri elə həmin o necə qurmuşdu, o səbkinə başladı davam eləməyə. Tofiq Əhmədov orkestri bugün də belə 100% deyə bilərik ki, Azərbaycanda ilk klasik estrada orkestri idi və onun səslənməsi bambaşqa idi. Yeganə o orkestrinin rəhbəri Tofiq Əhmədovdur. Bu orkestrin adı Tofiq Əhmədovun orkestri adı olmalıdır, bilirsiniz. O çox belə yüksək səviyyədə olan insan idi, məhəbbətlə ürəyi dolu insan idi, insanları sevirdi, çox da təmiz belə, çox musiqini sevən insan idi. Tamaşaçılarımızda elə yanlış təəssürat yaranmasın ki, Estrada Simfonik Orkestri 60-cı illərdə estradamızı təmsil edən yeganə kollektiv olub. Xeyr, bu qətiyyən belə deyil. Həmin illərdə yaradılmış Qaya Kvarteti, Rəşid Behbudovun Mahnı Teatrı Azərbaycan estradasını bütün dünyada ləyaqətlə təmsil edən kollektivləridir. Bu kollektivlərin yaradılması Respublikamızın musiqi həyatını yeni ahənglərlə, yeni ritimlərlə zənginləşdirdi.